sabah saat 7-də nahar səhər yeməyi başlayır. Saat 7-də hamı səhər yeməyində olmalıdır. 7:20-də hamı aşağıda hazır pasportu ilə aşağıda olmalıdır. Do we really know what we are in? Do we really know where are we going? Do we really know where we want to be sometime in the future? No matter how rich the government is, no matter how strong the government is, no matter how skillful the government is, it is after all for the society that the government works. And if the society doesn't know what the government does, if the government doesn't know what the society wants, if there is no reconnection, then everyone will be forced to make the same mistakes. Biggest employers for translators and interpreters. It's an institution who works in three national states. Perhaps someone knows in which? No German. Yani her bir adam öz fikrini tam ifade edə bilər bu qrupda. Çünki məsələn mənə görə yəni FASE-də effektivlik problemi var və yaxud metodologiya problemi var və yaxud idarə etmədə problemlər var, təmsilçilik problemi var. FASE-nin ideyasının özündə nəsə korreksiyalara ehtiyac var və yaxud deyək, hər hansı bir başqa digər, yəni məsələlər, A-dan Z-ə qədər istənilən məsələ burada of Azerbaijan are glad to welcome you here today. We're happy to perform in Brussels, capital of the Europe. Today.
sooner, to say the least. Even when Jazz was labeled as alien and hostile, the Azerbaijani artists never stopped playing and experimenting with its forms. Azerbaijan is a place where a completely new school of jazz was established. Azerbaycan gənclər bugün Azərbaycan Demokratik Cumhuriyyətinin qurulmasının 90 illiyini qeyd edir. Belçikada, Brüssel şəhərində gördüyünüz şəkildə biz bunu qeyd edirik. Buradakı bütün tələbələr yığışıblar Grand Palace-da, Brüssel mərkəzində və Azərbaycan, Azərbaycan deyə qışqırırlar və yallı gedirlər və təsəvvür elə bütün xaricilər də onlar da bizə qoşulurlar. Çox maraqlıdır. Çox maraqlıdır, əlbəttə bu. Bu Azərbaycan tarixində bəlkə də olmamış bir şeydir. Bugün bura Azərbaycan gənclərini birləşdirən tək bir şey var. Bu məfkürəyə inamdır. Azərbaycan Demokratik Cumhuriyyətini quran ideyalara olan inamdır. Və bugün biz 90 ildən sonra əcdadlarımızın ruhu qarşısında buraya toplaşmışıq və onların qurduğu dövlətin ideyalarını davam etdirməyə çalışırıq. Və bugün bizim bizə qoşulan xaricilər də var və biz bunu qeyd etməyə çalışırıq. Wir wollen, dass ihr uns alles glaubt.